aralarında hemen şöyle bak, bunların aralarında sporlar var idi. Ne spor idi? Ama bir yerde yiyiptirdiler. Hemen şey spor aşa öyle çıxıb gedirdiler. Sentyabrın 12-si saat 23 radələrində Axstafa rayonu Köçəskər kəndi ərazisində kənd sakinləri Yaşar Yusifovun öldürülməsi, qardaşı Müşfiq Zeynalova isə xəsarətlər yetirilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Axstafa rayon prokurorluğundan verilən məlumata görə aparılan araşdırmalarla 1986-cı il təvəllüdlü Sabir Məmmədovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı bıçaqla həmkəndlisi 1981-ci il təvəllüdlü Yaşar Yusifovun sol döş qəfəsi nahiyəsinə xəsarət yetirərək qəsdən öldürülməsinə, sonuncunun qardaşı Müşfiq Zeynalovun isə sol kürək nahiyəsinə xəsarət yetirərək öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Axstafa rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə və 120.2.7 iki və daha çox şəxsi qəsdən öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. Sabir Məmmədov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Mən Ələfər Rəşid Ələfəroğlu. Kafenin sahibi. Hadisə necə oldu? Saat necədir? Hadisə olub, saat 12 işləmiş. 12-nin yarısında baxırıq. Gecə. Onlar saat 11-ə işləmiş, gəliblər bura. Gəldilər, oturdular, zakaz elədilər pivə, zakaz elədilər salat, bir də bir anə araq. Oturdular, başladılar içməyə. Sonra üçün vaxt saat 12-ə işləmişdi, 20 dəqiqə. Dedim, qardaş, akrobülləs eləyim. Gəldilər, gəldi o rəhmətə gedən, gəldi, şotu verdi. Şotu verdi, qardaş, dedi, gəl qardaşımla götürüb, çıxıb gedirəm. Biz də içəridə oturub çay içirdik. Gəldi ki, işte kışkırtı, bağırtı, bağırırlar. Gəldim, gördüm o oğlanı, götürdüm onu, o sövməz adlı oğlandır. Qucağımı aldım, apardım, çölə çıxartdım. Gün yer çıx ged. Bunlara gəldim ki, deyəm ki, gedin, çıxın gedin. Baxdım ki, yox, buralar gediləsidir. Zəng elədim, skoriya, dedim, qarış, vəziyyət belə. Sonra dedim, o skordan gələn həkimlər dedi ki, rəhmətə gedir. Artıq burada rəhmətə gedmiş. Onların arasında nə səbəb münaqişə? Bunların arasında bunlar çoxdan elə bir-birindən həmişə burada onlar çox gəlib gedirlər. Onlar həmişə elə bax, bunların aralarında sporlar var idi. Nə spor idi? Bir yerdə yiyib içirdilər. Həmişə spor aşa elə çıxıb gedirdilər. Qohumluqları var idi mi? Bilmirəm, mən buralıyam da, mən tanımıram.